Yaz fəslidir. Bu mövsümdə ən çox rast gəlinən mövsüm xəstəlikləridir. Mövsüm xəstəlikləri içərisində ən başlıca yeri polinozlar tutur. Polinozlar bitkilərin tozlanması səbəbilə orqanizmdə yaranan allergik xəstəlikdir. Xəstəlik əsasən yuxarı tənəffüs yollarında baş verir. Simptomları burun tutulması, burun axması, burunda dolğunluq hissi, burunda qaşınma, çox sayda asqırma, gözlərdə qızarıqlıq, sulanma, qaşınma kimi simptomlarla müşahidə olunur. Lakin bu tip xəstəlik yuxarı tənəffüs yollarının bir sıra xəstəliklərində də bu simptomlar müşahidə oluna bilər. Bu səbəbdən xəstəliyin differensiyası, diaqnozun dəqiqləşdirilməsi, aparılan doğru düzgün müayinələr müalicənin effektivliyinə müsbət təsir göstərir. Bu səbəbdən də xəstələr mütləq həkimə müraciət etməli, həmin simptomların dəqiqləşdirilməsi, diaqnozun düzgün aparılması üçün həkim müayinəsində olmaları məsləhət görülür.